O mənim səhvim idi. Doğrudan. Çox büyük səhv. Burada da ananızın taleyini yaşadınız. Ananız bir anlıq səhvlə öz həyatını dəyişdi. Səhvdir. Mən büyük səhvim. Səhvinizi açıqlayın da. Niyə səhv etdiniz? Hər bir insana, bir çox insanlar səhv edir də, sevdiyindən bir anlıq qərarla ayrılır. Bunlar da etməsinlərdir bu səhvi. O səhvi sizin ananız da etdi və 25 il onu gözlədi. Bilirsiniz, bu məni, yəni onu heç günahlandırmıram. Həqiqətən. Bu mənim atdığım bir səhv idi. O da bilirsiniz, nə bilim, mən elə bilirdim ki, həqiqətən mən o, nə bilim, dünyaya gələndən, axtardığım o sevgi, məhəbbət, bu var, ideallaşdırdım. İnsanlara olduğundan çox dəyər verirsiniz. Hə, onda da mən depresiyaya düşmüşdüm. Onda elə, deyəsən, elə film söhbəti idi. Hə? Deyəsən, onda idi də. Hə? Elə bil, onda da bir boşluğa düşmüşdüm. Və bu insan qarşıma çıxdı, yəni mənə başqa cürə görsəndi. Fərqiniz vardı, yaş fərqiniz. Bəli, yaş fərqim var. Çox böyüdü, Nayda xanım? Yox, 8 yaş. Və niyə onu şişirtdilər o qədər? Bilmirəm, 25 yaşında dedilər. Biri yazdı, 15 yaş biri yazdı, 25 yaş biri yazdı, nə bilim, neysə. Yaşın nə fərqi var ki, əgər ruhun gəncdirsə, yaşın heç bir fərqi yoxdur, mən sizə deyim. Elə siz indi də 25 yaşında ruhdasınız. Hə, elədir. Sonra mən elə düşündüm ki, bu mənim həyatıma yəni gəldi. Mən hətta Allahıma şükür eləyirdim. Deyirdim, biz gedib meçiddə də bir-birimizə söz vermişdik. Həqiqətən bu. Söz vermişdik biz. Niyə ayrıldınız? Qısqandınız, Ayvə xan? Yox, yox, yox. O mənə xəyanət eləmir. Biz niyə ayrıldınız? Məyən səbəblər oldu. Səbəbləri deyil. O mənə xəyanət eləmir. Mən gördüyümdən yəni eləmir. O, heç bir qadının üzünə belə baxmadı mənim yanında. Yəni, elə bir insan idi ki, mənim hətta rəfiqələrim deyirdi ki, o yəni, heç adamla danışanda adamın üzünə baxmır. Gözünə baxmır. Hə, yəni, baxmırdı. Yəni, o tipli adam idi. Amma biz başqa dünyanın adamları idi. Tamam başqa dünyanın adamları. Tamam, yəni, biz tamam var. Mən çox mücadilə elədim. Ailəni qorumaq üçün. Yəni, dağılmasın ailəm. Nə qədər vaxt bir yerdə oldunuz? Çünki mən ailə pərəstim, bilirsiniz, ailə istəyirəm. Ömür boyu uşaqlıqdan mən ailə arzulamışam. Alın var məndə. Alın var, mənə danışdırmayın, xayiş edirəm. Mən çox mücadilə apardım, alınmadı. Dəfələrlə mən ona şans verdim. Dəfələrlə hamı bilirdi ki, mən ona nə... Bütün ətraf bilir bunu. Ki, mən ona dəfələrlə şans verdim. O yenə həmən. Nə olmuşdu ki? Həmən, o nə idi yox, həmən? Yox, mən onu da deyirəm. Vərdişi var idi, biz yox, vərdişi. Yəni, yox, yəni ki, yəni bizdə alınmadı. Bax, indi də o... Xarakter uyğunsuzdur. Yəni, xarakterimiz tamam başqa idi. Yəni, tamam əksküt, va belə. Yəni, mümkün deyildi. Mümkün deyil. Şərtə deyil ki, eyni olacaqdı. İnsan olsa. Əsas odur, bir nöqtəyə baxarsınız. Ay, sağ ol. Yəni, tamam başqa dünyanın adamları idi. O başqa dünya, mən tamam başqa bir dünya. Sonda fikirləşdim ki, mən neyirəm? Axı, mən dünya bir dəfə gəlmişəm. Belə getsəm, mən məzara gedəcəm. Belə düşündüm. Neçə il bir yerdə oldunuz, Nayba xanım? 6 il. 6 il. Neçə ildə ayrılmışsınız? Mən keçən il ondan ayrıldım. Amma yenə də ona şans verdim. Çünki yəni, uzaqlaşmadı məndən. Nə demək istəyirsiniz efir vasitəsilə ona? Necə? Amma sevirsiniz onu, Nayba xanım? Yox. O evlənməyib hələ də? Yox, biz yeni ayrılmışıq. Rəsmi boşanmışıq? Rəsmi gec boşanmışıq. O inanmırdı ki, mən onu boşanmışam. Siz ayrıldınız? Mən ayrılmışım. O heç gəlmədi boşanmaya. O gəlmədi. O gəlmədi. O indi də, yəni bu yaxınlara qədər, yəni o barışmaq istəyir mənimlə. Amma mən demişəm, yox. Yəni, o bilsin ki, mən heç zaman onu daha bağışlamayacaq. Nayba xanım, niyə görə?
Sonra da ananız kimi 25 yıl oturup yolunu gözleyeceksiniz. Onun yok. Ben ona, Allah onu xoşbəxt eləsin. Tutaq ki, eşitdiniz nişanlanıb və yaxud ailə qurub. Necə olarsınız? Xoşbəxt olsun. Doğrudan? Bəli. Səbəb nə idi? Naybə səbəb, xan? Çox səbəblər var. Allah onu xoşbəxt eləsin. Peki birini deyəsiniz? Yox, mümkün deyil. Uyğun gəlmirik.